il ərzində Sahib Aliyevi görmüsünüz burayı? Yox, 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 gelmemiş. Aprelin ikisindən 8-inə kimi deyir tərtərdə olmuşam. Görmüsünüz tərtərdə? Hayır, hayır, hayır. Bu niye yalan danışır? Yalansın ona göre. Bu bizim kayığımıza qalası deyil. Biz rədd olsun Sahib Aliyev. 10 il bizə deputat olub. Üzünü görmədiyimiz deputatımız rədd olsun. Rədd olsun. O bizə nə verimdir ki, düğümdən sonra ben edeyim. Bizə heç bir şey eləyəsi deyil. Hala, canı ağrı görməsin. Yaxınca qardaş, çəkinir bunlar hamısı faktdır. Bax, balanın ağrı. Sosial alır, düşür. 95 saylı Tərtər seçki dairəsində Sahib Aliyevə qarşı etirazlar davam etməkdədir. Tərtərin bütün kəndlərində böyük narazılıqla qarşılanan keçmiş deputata qarşı etirazlar bu dəfə Tərtərin Səhləbad kəndində yaşanıb. Kənd sakinləri 10 il ərzində Aliyevin üzünü görmədiklərini deyiblər. Sakinlər Sahib Aliyevdə namizədliyini geri götürməyi tələb edirlər. Nə uşağım var? Bugünkü gündə də mən kirada qalınam. Bax, buradakılar hamısı mənim tanıyır. Mən soruşuram, siz, mən o vaxtda sizlə söhbətdə demişəm, onunla bağlı mutluq. Özünü məşğulluqla bağlı müraciət edəmiş. Elə bir qapı yoxdur ki, mən ora girməyəm. Bilcəm, məşğulluq idarəsi. Bəli, girmişəm. Gözlüyüm. 2 ildir mən gözləyirəm. 2 ildir, 2 ildir mən gözləyirəm. 2 ildir gözləyirəm. 2 ildir. Siz onu gəldiniz. 2 ildir. Biz onu siz onu ondan qabaq. Siz bir dəqiqə, siz bir dəqiqə bağışlayın. Bizə də təsəvvür edin ki, yanı seçmisiniz. Bu nə? Nə söz verdim? Bax bax bir dəqiqə, bir dəqiqə. Deyin, siz kimsə bu saxla. Mən deməyəcəm. Bizim kətlərimizdə heç birində hörüş torpağı yoxdur. Bizə dərdə konkret olaraq bu adamın işinə bağlanınız. Hörüş torpağı yox, düzdür mü? 14 hektar torpağım var. Onu ver cəmaat hörüş edir. Mən bax mən dedim ki, ver da. Vay bax, niyə vermirsən? Gəlin, mənim bizə sot torpağım var. Ver da cəmaat. Sən 1500 hektar müstəqim Məmmədovun götürdüyü torpağın üstünü hansı ki örtbasdır eləyirsən? Kim üstə? Mən bu boyda Facebook-da bu 250 hektar Yelmar Vəliyevin. Qoy mən deyim eşidən. Mehracı qatma bura. Mehracı qatma bura. Sözümü qoy deyim də. Danışanla obyektiv danış. Bəy bir dəqiqə sözümü qoy. Axıra qədər satdır. Hansı kişinin olacaq? Obyektiv. Kişi can qoyub ki, kişi bu torpaqda. Əllə danışmayın ha. Birinci mən yaşda səndən böyüyəm. Biraz. Mənim günahım. Mənim günahım kimisə məndən tez doğulmağı deyil. Mənim günahım kimdənsə gec doğulmağım deyil. Sən deputat olsaydın o il ərzində. Fərqi yoxdur. Hansı mərtəbədən mən danışıram o mərtəbədən. Sənin mərtəbətin bəllidir ki bizə. 10 il ərzində bir dəfə bu cəmaatin içərisində. Mənim mərtəbəsiz deyəcəm. Mən ona çaşdırıram. Kimdir bu? Deputatdır. Gedin. Yox, deputatdır bu. Bizim üçün biz olar bir dəqiqə. Bir dəqiqə bağışlayın, xahiş edirəm. Bizim üçün maraqlıdır siz nədir? Bizim üçün maraqlıdır ki, hər kim olsun. Vəzifəsindən, milliyyətindən, cinsiyyətindən asılı olmayaraq ki, bu millətə qayğı yaratmış.